Salam əziz dəyərli izləyicilər. Bu gün sizə Binə qəsəbəsi Köhnə Talqıçka yolu mərkəzə yaxın bax belə gözəl bir evimizi satışa çıxartdıq. Buyuraq evimizin girişi ilə tanış olaq. Burada 2 dənə evdir. Bax bir evin girişi burada, 2 otaqlı. İkinci evin girişi burada. Bunu istəsəz bir ev kimi də istifadə eləyə bilərsiniz. Burada isə evin podvalıdır. İstəsəz 2 ev kimi də girişi ayırıb 2 ev kimi yəni ala bilərsiniz. Ev deməli bax şirin suyu var, kommunalları var. Arxiv sənədləndir. Kupçaya müraciət olunub. Buyuraq evin içərisi ilə tanış olaq. Daxil olan kimi koridor sistemli 3 otaqlı bir evdir. Burada mətbəx hissəsidir. Düzdür, evin belə remonta ehtiyacı var. Sırf aboy dəyişilməlidir. Yüngülvari kosmetik işlərdir. Baxın, kombi sistemidir. Ha, belə bir həyət yanı hissəsi var. 2 evin həyətinə aid olandır. Yəni bir ev kimi də bunu almaq olar. Bura evimizin qonaq otağı. Geniş, səliqəli. Bura ikinci bir yataq otağı. Bura isə mətbəxə baxan pəncərəsidir. Evet. Biraz koridorda işıq yanmır. Bax, bu qapı o biri evə açılan qapıdır, amma yəni o biri tərəfdən alçıpanla arası bağlanıb, açmaq da olar. Bura sanitar sanuzer qovşağıdır. Olan kimi ikinci bir yataq otağı. Baxın belə. Evimizin qiymətini sonda sizə söyləyəcəm. Bura isə bax, ikinci dediyimiz bir evdir. Daxil olan kimi solda sanitar sanuzer qovşağı. Daha sonra bax, belə bir zalı, mətbəx studiya. Bura isə yataq otağı. Buna görə işığı var bunun. Burada isə işıq yanmır, amma yenə də çəkib sizə təqdim elədim. Yəni istəyən müştərilər üçün, dəyərli müştərilərimiz üçün bu ev 5 otaqlı bir ev kimi də almaq olar. Bir həyətdə 2 ev kimi də almaq olar. Start qiymət 85 min manat, real müştərilərə endirim olunacaq.